ağıllı, bahalı şeylerle hesap edeyim 240 manat çıxardı. İndi bak 5 dənə şalvar, 5 dənə krasovka, 5 dənə də kofta. İndi bunlar elədi 200 neçə? 240 manata görə nələr verirəm. Bir dənə bundan. Bir dənə bundan. Bir dənə bundan. Bu yana götür xanım. Bak, bak. Bir dənə bundan, bir dənə bundan. Sonra bir dənə bundan, bir dənə bundan. Amma seçim özünüzün daha dəyişə bilərsiniz. Fərq eləmir. Bax 5 dənə. Bax 5 dənə. Evet 5. Sonra nə qaldı? Şalvarlar hara qoydum? Bu da 30 şalvarlar. 30 manatlıq şalvarlardır. Bax alaq. 20'ye çıktı. Gördünüz? Bax 5 dənə də bundan götürsən. Eləyir 240 manat istəsiz tək şəxsiyyət vəsqini kreditə də girə bilərsiniz. Onsuz kredit xəttəmizdədir. Daha öncə hər şeyimiz kreditlədir. Gəlin bircə dənə paltar satışmırdı. Bunu da elədik. Gəlin götürün. 5 dənə də bu. Amma kreditin yaxşı tərəfi, krediti o deməkdir ki, kasıb adamlar almalıdır. Milyarderin də krediti var. Yəni kasbında bir dəqiqə kredit olmayan adamın. Kredit onun üçündür ki, yəni cibimdəki mən 300 manatı niyə verim ki? Ayda köpük verirsən gedir də. Yəni bu məntiqlə. Bəzi adamlar risovkalarını mən kreditlə götürürəm. Bütün dünya kreditin içindədir. Ona görə dövlətlərin də krediti var. Vallahi. Sağ olun, var olun.